ifade etmek istedim. Sizin yakınlarınız torpaq uğrunda, vətən uğrunda həlak olmuş şəhidlik zirvəsinə yüksəlmiş. Allah bütün şəhidlərimizə rəhmət edir. Mənim xəyallarım vardı, mənim öz dünyam vardı, mənim sevdiyim vardı, mənim sevgilim vardı. Ama mən şəhid oldum, yerim gözəldi, tək ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ olsun, vətən, vətən sağ olsun. Mənim çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. Mənim bir vətənim var, Azərbaycanım, doğma diyarım. Ana, salam, hər vaxtınız xeyir olsun. Əziz izləyicilər, Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkomandan İlham Əliyev şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqəti əbədi olduğu kimi Füzuli rayon icra başçısının da qayğı və diqqəti danılmazdır. Mən Vəliyeva Rübabə Hüseyin qızı Cəmiyyət və İctimai Nəzarət İctimai Birliyinin rəhbəri olaraq İnforum Xəbər kanalının rəhbəri Azər Xudayaroğlu Kazımovla birlikdə əməkdaşlıq edərək şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqət göstərir və bu kimi ailələrdə oluruq. Belə ailələrdən biri də Füzuli rayon Qaydış qəsəbəsi 3-də yaşayan şəhidimiz Abbasov İlham Əlioğludur. Biz bugün şəhidimizin ailəsini ziyarət etdik və ailəsindəyik. Dünyanın heç bir yerində görsənilməyən, gözlənilməyən bir müharibə 44 günlük müharibə idi. 30 ilə yaxın olan torpaqlarımız erməni terrorçularından, erməni faşistlərindən, erməni işğalçılarından torpaqlarımızı, Qarabağımızı, vətənimizi azad edərkən bizim İlham balamız da şəhid olub şəhidlik zirvəsinə ucalır. Bugünkü gün xalqımızın əziz bayramı olan Novruz bayramıdır. Biz cəmi şəhidlərimizin Allahın dərgahındadırlar onlar. Sizlərin bayramınızı təbrik edərik və elimizin, obamızın içində, arasında olan, il arasında deyilən Qara bayramınız mübarək olsun deyirik. Allahdan sizlərə rəhmət dilərik, ruhunuz şad olsun. İstəyərdik ki, bugün İlham balamızın anası danışsın biraz. Buyurun anacan. Bunda nə danışım qada? İlham elə bir günlə saxlamışam, heç danışmaq lazım deyil. İlham körp olub, atası öləndə 6 yaş olub. May ayın 4-də atası olub. Sentyabrın 1-də bacısı qardaşım məktəb aparıb. 11 illiyi oxuyub, qutarıb, gözəl adına sandı.
gidip piyanokoluma girip, müzik məktəbinə girip, sonra dondurup əsker gidip. Əskərdən gələndən sonra heç bir məktəblərinə getməyib, mən Qarabağa gedirəm. Yalvarmışam, demişəm, qadalım, yetimsən, getmə, onlar müharib olar. Heç nə yox idi. Dedi, onlar kişi kimdə, gedəcəm kişi kimi adalar. Gedəcəm, mənim asam, Zulu rayonu Dılağarda kəndində dəfn olub. Gedib babamı qabrını alacam, oradan siyə çəkib atacam. Heç babanın qabrına gedib çatmadı. Ölçəyid oldu. Ne diyebilirim İlhan'ın varlığı benimle soruşma gitti yatlarına soruş. Gör yetim ne atalım ne san çağırdım. Körp olublar, atasız olublar. Bir adam demeyip buradan geçtiler gittiler. Ata nesiyeti görmeyipler, ana nesiyeti götürüp. Ne diyebilirim İlhan? İlhan'la fahriyleyim. İlhan bu yüreği yesin. Heyl evlat büyütmüşem, atasız büyütmüşem. Can anacan, qarşınızda baş əyirəm, əllərinizdən öpürəm. Allahın o gözəl səbrini diləyirəm sizə. İlham tək sizin yox, Azərbaycan xalqının balasıdır, övladıdır. Və sizin qarşınızda baş əyirəm ki, belə bir övladı böyüdüb, boya başa çatdırıb, vətənə vermişsiniz. Vətənə xidmət eləyib və erməni işğalçılarından torpaqlarınızı azad edərkən şəhid olub, şəhidlik zirvəsinə ucalmışdır. Şəhadətin mübarək olsun, əziz balamız. Və mən bunu bildirmək istəyirəm ki, İlham Cil, demək, ailədə 6 uşaq olurlar, 4 bacı, 2 qardaş. Bugün burada, demək, İlhamın çox sevdiyi 2 qardaşı, balası, mən istəyirəm ki, yəni, birinci növbədə, bu körpə balamızı istəyirəm ki, adın nədir sənin? Nərmin. Nərmin, sən əmi haqqında bir iki kəlmə deyə görüm, nə deyə bilərsən? O, əmi çox sevdim, o mənim üçün hər şeydir. Sonra nə deyə bilərsən? Hər şey alırdım. Hər şey alırdım. Başqa nə deyə bilərsən? Mən çox sevdim. Sən çox sevdim. Bir görüm bir. Deyə bilərsən, Qarabağ Azərbaycandır. Ucadan bir görüm bir. Qarabağ Azərbaycandır. Düzdür. Nə qədər deyir, çətin də olsa, yenə də az da olmuş olsa bu xatirələrdən danışır. Və bizim əziz olan şəhidlərimizi yada salırıq. Allah cəmi şəhidlərə rəhmət eləsin, ruhları şad olsun. Demək, bizim şəhidimizin ən yaxın dostu olan sinif yoldaşı. İstəyərəm ki, siz biraz şəhidimiz haqqında danışın, İlham haqqında. Buyurun. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm. İlham mənim sənə sinif yoldaşım olub, həm də yaxın qardaşım olub. Bütün günü bir yerdə olmuşuq. Bilirəm, yəni başa düşürəm ki, çox çətindir. Nə deyə bilərəm? Qaqa, o bəyaz gecələri oxuyuruq, onu çıxar görün mənə. Və mən bunu da qeyd eləmək istəyirəm ki, onu vur başa. Vur başa, başa qur. İndi dayandır. Demək, bizim səsini də ucadan bir. Səs
parçalandı. Hə. Demək, şəhidimizin gözəl səsi varmış, oxuyurmuş indi. Bizlərin də çox sevdiyimiz bəyaz gecələr istəyirəm ki, sizlər də qulaq asın. Demək, bizim şəhidimiz Abbasov İlham Əloğludur. Eşitdiyiniz bu səs, yəni nə gözəl səsi vardır. Allah rəhmət eləsin, şəhadətin mübarək olsun. Bugünkü gündə xalqımızın ən böyük bir sevilmisi oldum İlham. Azərbaycan torpaqlarını işğaldan azad edərkən şəhid olub şəhidlik zirvəsinə ucaldım. Şəhadətin mübarək olsun. Əziz gündə, əziz Novruz bayramı günündə bayramımızı təbrik edərik. Şad olsun. İstəyərdik ki, şəhidimizin qardaşı Xaliq biraz İlham haqqında danışsın. Buyurun Xaliq. Tam 6 yaşından atam itirib İlhamı qardaş kimi, bir ata kimi özüm böyütmüşəm. İlham hərbiyə yola salmışam, gedib gəlib.
Sonradan könüllü müddətdən artıq hərbi xidmətə gedib. Sentyabrın 27-si saat 3-də İlham şəhid oldu. Elə bir şey, evdə anama deməmişəm, şəhid olduğum. Qardaşım keç tapdığım üçün 51 gündən sonra mən qurban kəsmişəm ki, qardaşımı tapmışam. Gəlib anama deymişəm ki, qardaşım şəhid olun. Bütün şəhidlərə rəhmət eləsin. Mənim qardaşım da onun içində. Mən hələ 21 yaşı vardı, mən hələ bir dəfə adımı deməmişdi, ancaq qayqa deyin çağırdı mən. Ölməli oğlan deyildi. Rəhmət eləsin. Amin. Çox sağ olun. Xaliq. Şəhidlər ölmür. Şəhidlər hər zaman Allahın dərgahında olur. Onlara ölü demirlər. Və mən əziz izləyicilərimizə bunu özüm də bir vurğulamaq istəyirəm ki, demək, İlhamın 6 yaşı olanda atası rəhmətə gedir. Xaliq qardaşı, yəni həm ata olur ona, həm qardaş olur. Gördüyünüz kimi İlhama, demək, anasına, bacılarına 4 bacısı olur. Evdə həm ata olur, həm qardaş olur. Evdə bunların hamısına baxan Xaliq olur. Bilirik, çox ağırdır, çox çətindir. Allah rəhmət eləsin, ruhu şad olsun. Allahın o gözəl səbrini sizə dilərik. Çətindir, başa düşürük. Amma bir dənə siz hər zaman başınızı uca tutun ki, vətən uğrunda, torpaq uğrunda bu şəhid olub, şəhidli zirvəsinə ucalıb. Allah cəmi şəhidlərinizə rəhmət eləsin. Ruhu şad olsun. Bizlər istəyərdik ki, qardaşım, siz də biraz İlham haqqında, yəni özünüzü təqdim edin, danışın. Xaliqin dostu Rəşadan, Allah rəhmət eləsin İlhama. İlham yaxşı qardaşı idi, həqiqətən. Yəni, kimsə görməsə də, yəni, Xaliqin nələr çəkdiyin, yəni, mən şəxsən şahidəm, yəni, çox görmüşəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin, çox sağ olun. Bəli, Allah... Elə çəkin deyirdi. Adını deyin. Hə,
En çok deyirdi adamı deyirsə, onu deyirdi. Mən də deyirdim yoxsa mənim demək istəyirəm amma. O da deyirdi ki, yoxsa yox, mənim adımı deyim, əmi deyim, ona deyirdi həmişə. Başqa nə deyə bilərsən? Yox, mən onda çıqqıl olanda o məni qəşək saxlayıbdı, elə o da, o məni saxlayanda mən onda. Onu o qədər çox istəyirdim ki, məni böyüyənə qədər saxlayıbdı, eləyibdi. Başına dön. Allah bütün şəhidlərimizə rəhmət eləsin, hamdə içində elə. Həmişə ağarırdı, hər şey eləyirdi. Yəni, həmişə maa deyirdi ki, maa get, onun şeydi, maa getdi, süper pul verirdim ona. Mən də gedirdim, alırdım, gəlirdim, ya da özü gedib alırdı, gəlirdi. Deyirdi, tez get, alma, atan şeydi, gəlməsin, mənim ağzımda görməsin, bir də mən döyərdi, eləyərdi. Mən də dedim, yaxşı, mən də yaxşı, tez gedirdim, həmişə gətirdim, onu verirdim. Qatasını alaram. Hə, məktəbdə elə şeydi, şəkin qoysulardı. Hə, deyə, atamca dedilər qoysunlar, onlar da qoysunlar, deyə. Dünən yox, dünən həftənin 5-ci gün uşaqların hamısı şeir dedi. Bütün qızların hamısı şeir dedi, amma deyəmirdilər. Ağlayırdılar, eləyirdilər. Elə dünən yox, sırağı günündə ad günü idi. Martın 13-ü onun ad günü idi, dənə. Elə bizim qarı inəş idi, doğurdu, dənə. Elə onun ad günü. Amma mən onunla fəxr edirəm ki, o mənə şeydir, vətən uğrunda Füzuli rayonun üçün medallar təltif edir. Həm də onunla fəxr edirəm ki, mənim üçün o savaşıqda o qədər erməni əzib ediblər. Yəni, bu, onu demək istəyirsən ki, yəni, əmi mala heyvana da baxırdı. Hə, o çalışqan iş idi. Həmişə şeydi, sinif yoldaşlarını çağırırdılar. Gəlirdilər, iş görürdülər, mən də gəlirdim yanlarına. Elə birinci sinifdə məzunda elə mən seçmişdi. Deyir, şəkildə bunda, deyir, mən tutdu, maşını almışdım. Bir dəqiqə. Əmisi, bunu götür, görün. Balam, bax, şəkili deyir. Bu şəkili yaxından götür. Mənim balam özdə onu demək istədi ki, yəni əmi o qədər işgüzar idi. Demək, ad günü, günüsü bir dənə biz oğuz oldu. Böyün demək, sən mənə süd verəcəksən də, mən süd içəcəm böyün. Sonra əmi haqqında başqa nə deyə bilərsən mənim bir balam? Əmi elə həmişə qəşən insan idi. O bizim, elə o mənim son əmim idi elə. O mən böyük həmin idi, mən onun hər istədiyini edirdim, həmişə də mən onun sözünə baxırdım. Bax, sənə bir dənə söz deyim. Sən elə bil ki, bax, məktəbdə eşidəcəksən də, böyüyəcəksən, yəni hər zaman görəcəksən ki, vətən uğrunda, torpaq uğrunda danışacaqlar. Nəsə bir danışanda ki, bizim torpaqlarımızı işğaldan azad ediblər, belə bir danışanda igidlərdən, qəhrəmanlardan sən də o zaman tez düşünəcəksən ki, mənim əmmin də burada payı var, düzdür mü? Bəli. O zaman sən fəxr edəcəksən. Mən fəxr edinəliyəm ki, əmm belə şeydi, zirvəsini ucaqda. Ay, sağ ol, sənə qurban. O həmişə maa deyirdi ki, əli, sən həmişə dərs oxu, elə. Deyirdi ki, yekən nə olacaqsan, olanma dərs oxu, elə deyirdi. Deyirdi, dərslərini yaxşı oxu. Hə, deyirdi ki, Nərmin də sinifdən haradasa 6-da 5-də oxuyanda çıxardarsız, amma mənə çıxartmazsız, deyirdi. Deyirdi ki, qoyarsız əli oxuyarsan. Başına dönərəm. Sən həmişə əmi ilə fəxr edəcəksən. Hə, o mənim həmişə qalbim deyir. Qürur duyacaqsan, bəli. Həmişə, əlbəttə. Bax, bir dənə sənə bir söz deyim, başına dönərəm. Əmi, Allahımızın, bax, Allah babanın dərgahındadır. Onları hamısını başa düşürsən də sən? Hə, sağ ol. Başa düşürsən, sənin qadan alaram.
Yəni hər zaman sən əməyinə fəxr etməlisən. Yaxşı? Bircə dəqiqə. Nə dedin anacan? Elə yaralı idi, yaralı yanında olaydı. Bir yaşayır, nəfəsi var. Özüm ona qulluq eləyərdim. Can, anacan, can. Mən vallahi özüm əməliyyat olmuşam, ürək xəstəsiyəm. İlan bir də uşaq baskı yolda maşımırım, paralış olmuşam qorxumla. Can, can, İndi ilhamı torpaq uğrunda itkiyə vermişəm. Torpaqlara qurban vermişəm ilham. Allahdan sizə o gözəl səbri diləyirəm. Gözümün yaşını tökərəm, kəş ilham olaydı, böyrümdə duraydı. Mənim balam, sən nə demək istəyirdin bayaq? Demək istəyirdim ki, əmim şeydim. Mən əmmə deyirdim ki, fəxr eləyirəm ki, əmmə mənim üçün şey də istəyirdi, mən oxuyam eləyəm, mən də oxuyub eləyəcəm, o mənim üçün şey oxumamı istəyirdi, mən də oxuyacağım. İnşallah. Alim olacağım, onun üçün mən də zabit olacağım. Allah qoysa, Allah qoysa mənim balam, oxuyub sən zabit olub, vətənimizi qoruyacaqsan. Hə, əmin qısasını alayım mənim də. İnşallah, əminin qısası alındı, alınacaq da. Əminin qısasını gör, nə qədər əmilər aldı. Düzdür, Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də şəfa versin. Başına dönərəm sənin. İndi bir kəlmə deyin görüm, Qarabağ. Qarabağ Azərbaycandır. Ay, sağ olun, sağ olun, təşəkkür edirəm.